kendimize skor gelmir. Taksi gelmir. Pajarını yanıp kurtarana sonra gelir. Şehir merkezine tek çıxış olan bu kent yolu uzun müddətdə asfalt yüzünə həsrət qalıb. Söhbət 1000 nəfərdən çox sakinin yaşadığı Bərdənin Məmmədli kəndindən gedir. Nazırlı kəndi ilə bizim kəndin arası 7 kilometrdir. Bu 7 kilometr məsafə artıq gedilməz haldadır. Kənd daxili yollarımız da çox bərbat vəziyyətdədir. Bələdiyyə torpaqlarına görə vergi veririk. Heç olmasa verdiyimiz vergilərə görə kəndin daxili yollarına bir baxılsın. Aidiyyatı bəli, orqanlara da müraciət dəfələrlə eləmişik. Heç bir nəticə də görmürük bu haqda. İcra nümayəndəsinə deyirik, icra hakimiyyəti dəfələrlə demişik, onun deputatımıza demişik, heç bir nəticəsi də yoxdur. Neçə dəfə bu kətdə ot yanıb, ev yanıb, pajarını yanıb keçəndən sonra gəlib çıxıb bura. Aidiyyəti orqanlardan xahiş edirəm, artıq dərəcədə. Bizim bu yolumuza bir əncam çəksinlər. Qəbristanımızın yolu yoxdur. Qəbristanla bizim aramız hardasa 7-8 kilometrdir. Yolumuz yoxdur. Kanalın böyrünə keçəndə bismillahla keçirik. Kipsat uçacaq düşəcək kanala. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən münasibət öyrəndik. Kəndlər arası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində də Bərdə rayonu ərazisində mühüm yol infrastruktur layihələrinin icrası həyata keçirilib və davam etdiriləcək də qeyd edilən kənd yolunun yenidən qurulması ilə bağlı həmin yolun təmir nəzərdə tutulan avtomobil yollarının siyahısına daxil edilib, bundan bağlı yaxın gələcəkdə təkliflər hazırlanaraq aidiyyəti üzrə təqdim olunacaq. Qeyd eləyək ki, sözü gedən yol Yevlax-Ağcabədi magistral avtomobil yolunu da birləşdirir.